Salam, hər vaxtınız xeyir. Aran TV-nin xəbərlər proqramını izləyirsiniz. Xəbərləri sizə mən Səfərova Gülər çatdıracağam. Son dəqiqə olan məlumatlara əsasən Facebook şirkətinin məxsus olduğu Meta korporasiyası bəzi ölkələrdən olan istifadəçilərinə Rusiya Federasiyasının hərbçilərinə qarşı zorakılıqla bağlı çağırışlar etməyə icazə verib. Bu qayda yalnız Facebook paylaşımında Rusiyanın Ukrayna hücumundan və müharibədən bəhs edən statusları paylaşmağa aiddir. Aran TV-nin Milli Azər İstinadı verdiyi məlumata əsasən yenilik Facebook-un Azərbaycan, Gürcüstan, Estoniya, Ermənistan, Macaristan, Latviya, Litva, Polşa, Rumuniya, Rusiya, Ukrayna və Slovakiyadan olan istifadəçilərinə aiddir. Bu dəqiq olan məlumatlarımız bu qədər. Kanalımıza abunə olmağı və bəyan butonu basmağı unutmayın. Sağ olun. Sizlərə Astara və Leri kitablarında yüzlərlə dağ çiçəyi ilə yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.